Salam, Real Interview efirdədir. Real Televiziyası dünyanın nüfuzlu təşkilatlarından olan ENEX, yəni Avropa İnformasiya Mübadiləsi təşkilatının üzvü olub. Bu təşkilatda dünyanın 60-dan yuxarı məşhur tanınmış televiziya yayımçıları birləşir və qeyd edək ki, Real TV artıq iyul ayının 1-dən etibarən ENEX təşkilatının tam hüquqlu üzvüdür və üzv olduğu müddətdə burada həm dünya, həm də Avropada baş verən hadisələrin informasiya mübadiləsi aparılacaq. Azərbaycan isə təkcə Azərbaycan deyil, eyni zamanda Cənubi Qafqaz regionunu təmsil edəcək. Və bizim hazırda birbaşa Skype bağlantısında həm söhbətimiz ENEX-in Lüksemburq ofisi ilədir və ENEX-in icraçı direktoru Adrian Wells bizimlə birbaşa bağlantıdadır. Hello Adrian. Hər vaxtınız xeyir, cənab Wells. Sizi bizim kanalda görməkdən məmnunuq. Mən artıq Real TV-nin ENEX-in üzvlüyünə qəbul olunmasını qeyd etdim və ilk növbədə sizin arzularınızı eşitmək istərdim. Bəli, biz Real TV-nin ENEX ailəsinə üzv partner olmasına görə son dərəcə xoşbəxtik. ENEX bütün dünya üzrə ən iri kommersiya kanallarının qrupudur. Hər hansı bir ölkədən, ərazidən yeni üzv qəbul etdikdə biz informasiya mübadiləsi baxımından çox xoşbəxt oluruq. Bizim üçün Azərbaycandan təmsilçi qəbul etmək son dərəcə vacibdir. Çünki Azərbaycan xəbərlərlə zəngin olan bir ölkədir. Real TV-nin Azərbaycanı təmsil etməsi bizim üçün böyük sevincdir. Təşəkkürümüzü bildiririk. News of sporting activities, and so we're delighted to be able to have Real TV representing us in Azerbaijan. So thank you very much for joining our organization. ENEX-in dünyada və Avropadakı rolundan gəlin danışaq. Biz ENEX-in informasiya platforması ilə bağlı geniş və ətraflı mənzərəsinə malik olmaq istəyirik. Buyurun. Position of ENEX in the information platform of the world. Well, I think we have a number of different roles that we fulfill. Düşünürəm ki, burada fərqli rollardan danışmaq olar. Ən böyük rol televiziya yayımçılarının dünya üzrə xəbərlərlə əhatə olunmasıdır. Bir yerdə işləmək çox effektivdir. Video materialları paylaşmaq, onları ENEX-ə üzv olan televiziya yayımçılarının yayılması, eyni zamanda məlumat və biliklərin ölkə hüdudlarından kənarda yayılması zəruridir. Böyük əhvalatlar baş verir. Bu əhvalatlar xüsusilə Azərbaycanın da payına düşür. Bu faktları yaymaq ENEX üçün son dərəcə vacib bir işdir. Bugün televiziya və rəqəmsal korporasiya inanılmaz dərəcədə inkişaf edir. Biz dünyanın müxtəlif köşələrinə, müxtəlif kanallarında bu inkişafı taparaq nümayiş etdiririk. Bu iş təcrübəsi, texnologiyaların, təşkilatlanmanın, hadisələrin mübadiləsi, paylaşımıdır. Düşünürəm ki, burada qruplar uyğun olmalıdır. Xəbər videolarla təchiz edilən görüntülər çox bahadır. Bütün media, sənaye və kommersiya təşkilatları üçün belədir. Belə bir mübadilə gələcəkdə informasiya sahəsində daha böyük töhfələr verəcək. Təxminən 60-a yaxın televiziya yayımçısı bugün ENEX-in üzvüdür. ENEX tərəfindən bu teleyayımçılara göstərilən dəstək, o cümlədən bugündən etibarən Azərbaycana göstəriləcək informasiya dəstəyi ilə bağlı sual vermək istəyirəm. Biz ENEX-dən nələri gözləməliyik? Bu dəstək bütün ENEX üzvlərindən göstərilməlidir. Misal üçün deyim ki, bizim Panamada, Yaponiyada ENEX üzvümüz var. Ola bilər ki, bu ölkələr Azərbaycan haqqında, Azərbaycan xəbərləri haqqında böyük məlumata malik deyillər. Məncə bu mübadilə ölkələrdə xəbər siyasətinin profilini artırmaq baxımından çox vacibdir. Çünki biz qlobal dünyada yaşayırıq. Xəbərlərin təmannansız paylaşımı düşünürəm ki, ENEX partnerları üçün faydalıdır. Bununla da şəbəkəmiz vasitəsilə biz ölkənin iqtisadiyyatı, inkişaf xüsusiyyətləri barədə geniş məlumatlara malik oluruq. Mən düşünürəm ki, bu yayımçıların bir-birinə böyük dəstəkdir. Bütün bu dediklərim Real TV-yə aiddir. Sizin Real TV-yə verdiyiniz eksklüziv reaksiyanı xatırlayıram. Azərbaycanın iki jurnalisti bu ilin iyun ayının 4-də Kəlbəcərdə düşmənin mina terrorunun qurbanı oldular. Bundan başqa bilirsiniz ki, Azərbaycan 30 il ərzində işğal altında olan torpaqlarını işğaldan azad etdi. Azərbaycanın müharibədən sonraki informasiya platformasını necə qiymətləndirirsiniz? Bu qiymətləndirməni mütləq şəkildə ENEX-in əməkdaşlığı çərçivəsində dəyərləndirmənizi istəyəcəm.
Azərbaycan Cənubi Qafqaz regionunun lider ölkəsidir və biz hazırda Qarabağ bölgəsində böyük qayıdışa başlamışıq. Bərpa işlərinin başlanmasıdır bu həm də. Bu baxımdan NX ilə əməkdaşlığı hansı səviyyədə görürsünüz? Əlbəttə, bu regionda və onun hüdudlarında baş verən bu münaqişə ilə bağlı bizim məlumatımız var. Bu münaqişə insanların həyatına son qoydu. İki Azərbaycanlı jurnalistin mina terrorunun qurbanı olması dəhşətdir. Bu dəhşətli vəziyyətdir. Buna oxşar münaqişələr dünyada var. Amma düşünürəm ki, bu münaqişələrin işıqlandırılmasında NX qrup fəaliyyət göstərməlidir. NX, Real TV-yə bu sahədə öz dəstəyini göstərəcək. Jurnalist o kəsdir ki, nəyin baş verməsi, nəyin baş verməməsi barədə faktları çatdırmalıdır. Real TV bu müharibədə faktları çatdırdı. Biz saxta məlumatları ifşa etməli, həqiqi olanları çatdırmalıyıq. Həqiqi olan əhvalatları tapmaq və təqdim etmək borcumuzdur. Rəqəmsal və sosial mediada hadisələrin müxtəlif versiyaları təqdim olunur. NX faktları təqdim etməyə qulluq göstərir və qrup üzvləri arasında həqiqi məlumatları paylaşır. Düşünürəm ki, bu çox vacib məsələdir. Başqa halda informasiya vakumunda xaosun şahidi olacaq. Saxta məlumatın saxta olmasına əmin olmalıyıq. During the war, President of Azerbaijan Ilham Aliyev gave interview to many. Yəqin izləmisiniz. Müharibə dövründə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dünyanın aparıcı informasiya agentliklərinə, televiziyalarına müsahibələr verdi. Dövlət başçısının mediyaya dəqiq hesablanmış bu müsahibələrini necə qiymətləndirirsiniz? Bu barədə nə deyə bilərsiniz? Prezident Əliyev çoxlu sayda liderlərlə görüşüb, bir çox bölgələrə səfər edib. Bu ilk növbədə onun zəngin təcrübəsinə irəli gəlir. Əlbəttə, onun zəngin və özünə inamlı bir profili var. O, insanları yaxşı tanımağı bacarır. Prezident Əliyevin xüsusiyyətlərindən biri qulaq asmaq bacarığıdır. Biz NX olaraq gələcəkdə prezidentin çıxışlarını və mühüm tədbirlərini çıxlandırmaqdan, yaymaqdan qurur duyacaq. Bunu yaxın həftələrdə, aylarda görəcəyik. Müsahibəyə görə təşəkkürümüzü bildiririk. Təbii ki, bu bizim əməkdaşlığımız çərçivəsində ilk müsahibəmiz idi. Biz əməkdaşlığımızın gələcəkdə genişlənəcəyinə, böyük işlərimizə ümid bəsləyirik. Oktyabr ayında NX-in Lüksemburqda zirvə görüşü baş tutacaq və Real TV bu konfransda iştirak edəcək. You have conference in Luxembourg and Real TV will join in this conference. We look forward to that. I look forward to you. Biz də Real TV-ni yanımızda görməkdən və üzvlərimiz barədə daha geniş məlumatlar əldə edəcəyimizdən məmnunluq duyacağıq. Thank you, Kamran. Qeyd edək ki, bizimlə bağlantıda Lüksemburqdan NX-in icraçı direktoru Adrian Wells idi. Biz Adrian Wells-lə Real TV-nin NX-ə üzv qəbul olunması və bu kontekstdə NX-in Avropa və dünya informasiya siyasətindəki rolu və Azərbaycanın vətən müharibəsindən sonra informasiya platformasında NX Real əməkdaşlığı çərçivəsində əldə edəcəyi məhz yenilikləri müzakirə etdik. Salamat qalın.